İndi isə dünya gündəminə nəzər yetirək. Düzdür, Ramazan ayında nisbətən yaxın şərqdə biz sabitliyi görürdük. Silah səsləri eşidilirdi, ancaq nəzərə alaraq həm də bu müqəddəs ayı nisbətən sabitlik var idi. İndi isə yenidən vəziyyət gərginləşib. Birləşmiş Ştatlar Silahlı Qüvvələri Yəmənin şimal-qərbində yerləşən Əl-Cauf əyalətində Ənsarallah, yəni Husilər hərəkatının istifadəsində olan hökumət kompleksi binasına bir sıra zərbələr endiriblər və bu barədə üsyançıların Səhiyyə Nazirliyinin nümayəndəsindən açıqlama gəlib. Qeyd olunur ki, Birləşmiş Ştatların Silahlı Qüvvələri Əl-Cauf əyalətinin Əl-Həzm dairəsində hökumət kompleksi binasına 4 zərbə endirib. Bu kontekstdə verilən xəbərlərdə həmçinin vurğulanır ki, artıq ölənlərin sayı 53-ə çatıb, yaralılar da 100 nəfərə yaxındır. Bu aspektdə məsələni danışacaq. Siyasi şərhçi Əhməd Şahidov suallarımızı cavablandıracaq. Əhməd bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun Çınarə xanım. Əhməd bəy, qeyd elədiyimiz kimi Birləşmiş Ştatlar Silahlı Qüvvələrinin Husilərə endirdiyi zərbələr nəticəsində ölən və yaralılar var və gərginliyin hazırki dönəmdə artması, Birləşmiş Ştatların bu zərbələri endirməsi, hətta Donald Trump'ın özü belə prosesi monitorlar vasitəsindən izləyirdi. Nə baş verə bilər? Yəni, yaxın şərqdəki hadisələri hansı məcraya gətirə bilər? Bəli, Çınarə xanım, mən də ARB24 izləyicilərini salamlayıram. Ümumiyyətlə, Yəməndə son 10 ildə bu böhran davam edir və görünən odur ki, bu yerli kontekstdə deyil, dünya gücləri arasında bir qarşıdurma halına çevrilir və bunun müharibə yolu ilə, münaqişə yolu ilə həlli artıq mümkün görünmür. Ancaq və ancaq diplomatik yolla bu məsələ həll oluna bilər. Və gerçəklik ondan ibarətdir ki, bugün Yəməndə iki hakimiyyət var. Biri Yəmənin yerli hökuməti və bir də əsasən şimal-qərb bölgəsinə nəzarət edən Husilərdir ki, bu da İran İslam Respublikası tərəfindən ciddi şəkildə hərbi, siyasi, maliyyə dəstəyi alan bir hərbi siyasi qruplaşmadır və Yəməndəki bu Husilər yaxın şərqdəki vəziyyəti, xüsusən də Fələstində baş verən hadisələri səbəb gətirərək zaman-zaman İsrailə raket hücumları təşkil edir və Qırmızı dənizdən keçən, xüsusən də qərb ölkələrinə, ABŞ-a, Britaniyaya məxsus, İsrailə məxsus gəmilərə hücumlar edirlər. Müxtəlif formada havadan dronlarla və ya fiziki hücumlar olunur və bunu səbəb göstərərək ABŞ ordusu Donald Trump'ın əmri ilə ötən gündən başlayaraq şimal-qərbdə yerləşən, xüsusən də Husilərin qərargahının yerləşdiyi bölgələri raket zərbələri endirməyə başlayıb və insan tələfatı var. Burada ABŞ-ın məqsədi hərbi və siyasi müstəvidə bir neçə məqsədi var. İlk növbədə təbii ki, Qırmızı dənizdə qərb ölkələrinə, ABŞ-a, Britaniyaya məxsus gəmilərin təhlükəsiz keçidini təmin etmək üçün Husiləri cəzalandırmaq, Husilərin hərbi gücünü zəiflətmək. Çünki Qırmızı dənizdəki keçid dünya ticarətində böyük əhəmiyyətə malikdir və Husilərin faktiki nəzarəti altındadır və ABŞ Husilərə hücum etməklə Qırmızı dənizdə təhlükəsiz keçidi təmin etməyə çalışır. Digər tərəfdən ABŞ öz yaxın müttəfiqləri olan Səudiyyə Ərəbistanına və İsrailə dəstək məqsədi ilə Husiləri zəiflətmək və tamamən sıradan çıxarmağa çalışır. Çünki Yəmənin yerli hökuməti bugün Səudiyyə Ərəbistanının dəstəklədiyi bir hökumətdir və bir tərəfdən Yəmən milli hökuməti, digər tərəfdən Husilərin mövcudluğu Yəməndə vətəndaş qarşıdurması və xaosa səbəb olur və əsas məqsəd odur ki, İranın dəstəklədiyi Husiləri tamamən sıradan çıxarmaq və Yəməndə vahid hökumətə sahib olmaq ki, bu hökumət Səudiyyə Ərəbistanı tərəfindən dəstəklənir. Və bu faktorları nəzərə alaraq əsas məqsəd Husiləri sıradan çıxarmaqdır. Amma bu bugün üçün mümkün görünmür. Müəyyən müddətdə zəiflədə bilərlər. Amma Husilər o bölgənin yerli xalqı tərəfindən dəstəklənən siyasi hərbi bir hakimiyyətdir və onlar kifayət qədər ciddi dəstəyə sahibdirlər. Burada əsas məsələ həm də İranın bölgədəki mövcudluğunu sıfıra endirməkdir. Çünki yaxın şərqdə Həmas və Hizbullah...
Elə bu kontekstdə Birləşmiş Ştatların Maliyyə naziri açıqlama verib. Deyib ki, əslində Husilərə qarşı keçirilən bu əməliyyat İrana maksimum təzyiq siyasətinin başlanğıcı deməkdir və əvvəlki administrasiyanın siyasətindən ciddi şəkildə uzaqlaşmaqdır. Düzdür, vaxtımız 2 dəqiqə qalıb, amma istəyərdim ki, İran məsələsinə də fokuslanaq. Təbii ki, ABŞ administrasiyasının, Trump administrasiyasının əsas məqsədi dəyişilməz qalır, İran İslam Respublikasını zəiflətmək və oradakı molla rejimini devirməkdir və bunun üçün bugün İranın dünyanın digər bölgələrindəki uzantılarını məhv edirlər. Həması Hizbullahı necə zərərsizləşdirdilərsə qismən, indi də Yəməndə Husilərə qarşı bu əməliyyat keçirilir və bunun ardınca növbəti mərhələdə təbii ki, birbaşa İran İslam Respublikasının öz ərazisinə yönəlik hərbi əməliyyatlar həyata keçiriləcək. Amma bugün üçün hələ bunu danışmaq tezdir. Bugünkü mərhələdə ABŞ, İsrail, Böyük Britaniya koalisiyası Yəməndəki Husiləri zərərsizləşdirməklə İran İslam Respublikasına qarşı əslində əməliyyat həyata keçirir və bu əməliyyatda, belə deyək, maliyyə dəstəyini qərbə də olsa digər müsəlman ölkəsi olan Səudiyyə Ərəbistanı həyata keçirir ki, bu da uzun illərdir Səudiyyə Ərəbistanı ilə İran İslam Respublikası arasında bu hibrid müharibənin bir təzahürüdür. Səudiyyə Ərəbistanı birbaşa hərbi əməliyyatlarda iştirak eləməsə də, Yəməndə dəstəklədiyi milli hökumətə alternativ olan Husilərin sıradan çıxarılması üçün ABŞ ordusunun hərbi əməliyyatlarına maliyyə dəstəyi göstərir. Görünən odur ki, bugün Yəməndə baş verən bu hadisələr heç də regional deyil, əslində dünya güclərinin toqquşmasıdır ki, məkan olaraq Yəmən seçilib deyə bilərik. Təşəkkürümüzü bildiririk. Əhməd bəy, minnətdarıq sizə fikirlərinizi bölüşdüyünüz üçün və biz Birləşmiş Ştatların Husilərə endirdiyi zərbələrdən danışdıq. Bu istiqamətdə müzakirəmizi yekunlaşdırdıq. Yeni bir xəbər var.